Dəyərli dostlar, sizə növbəti məsələni təqdim edirəm. Məsələnin şərti belədir. Orta duzluluğa malik 60 litr okean suyundan alınan duzun yarısını Qırmızı dənizin neçə litr suyundan almaq olar? Əziz dostlar, ilk öncə yadımıza salaq ki, orta okean duzluluğu 35 promillə bərabərdir. Yəni, 1 litr okean suyunda 35 qram duz vardır. Qırmızı dənizdə isə duzluluq orta okean duzluluğuna yüksəkdir. 1 litr qırmızı dənizin suyunda 42 qram duzluluq var. Yəni, bu bizim kəşfimiz deyil, bu standart rəqəmlərdir. Biz sadəcə bu standart rəqəmlərdən istifadə edərək bu məsələni həll edəcəyik. Məsələdə gördüyünüz kimi, məsələnin şərtində orta okean duzluluğu nə qədər olduğunu deməyib, Qırmızı dənizin duzluluğu nəyə bərabər olduğu qeyd olunmayıb. Deməli, hər bir abituriyent bu rəqəmləri əzbər yadında saxlamalıdır. İndi isə keçək məsələnin təlliminə. Birinci addımda tapaq ki, əgər 1 litr okean suyunda 35 qram duz varsa, bəs 60 litr okean suyunda neçə qram duz var? Bu tənasübü hələ də tapırıq ki, 60 litr okean suyunda 2100 qram duz vardır. Gələk ikinci addıma. İkinci addıma keçməzdən əvvəl məsələnin şərtinə diqqət edək. Görürsünüzsə, burada alınan duzun hamısından söhbət gedmir. Duzun yarısından söhbət gedir. Yəni, əgər 1 litr qırmızı dənizin suyunda 42 qram duz varsa, o zaman neçə litr suda bayaq aldığımız duzun yarısı qədər duz olduğunu hesablamalıyıq. Deməli, bizə litr məlum deyil. Deməli, x litr bərabərdir. 2100 qramın yarısı 2100 bölünsün 2. O da bərabərdir 1050 qram. Deməli, əziz dostlar, biz bu məsələni həll edərək tapırıq ki, x bərabərdir 1050 bölünsün 42-yə, bu da bərabərdir 25 litrə. Deməli, əziz dostlar, biz tapdıq ki, orta duzluluğa malik 60 litr okean suyunda 2100 qram duz varsa, bu duzun yarısını qırmızı dənizdə əldə etmək üçün 25 litr qırmızı dənizi suyunu biz istifadə etməliyik və onun tərkibində 1050 qram duz tapa biləcəyik. Deməli, bizim axtardığımız cavab 25 litrdir. Bu bizim açıq testin doğru cavabıdır.